Hazırda dünyanın əksər ölkələrində olduğu kimi Azərbaycanda da elektriklə işləyən nəqliyyat vasitələrinə maraq getdikcə artır. Bu səbəbdən də ölkəmizdə elektromobillərdən istifadənin genişləndirilməsi istiqamətində mühüm addımlar atılır. Dövlət Gömrük Komitəsinin məlumatına görə 2017-ci ildə ölkəyə 88 elektromobil idxal olunmuşdusa, sonrakı illərdə onların sayı kəskin artaraq 2023-cü ildə 3102-yə çatıb. Bütövlükdə 2017-2023-cü illərdə Azərbaycana 4236 elektrik mühərrikli nəqliyyat vasitəsi idxal edilib. Təkcə bu ilin yanvar-iyul aylarında isə bu rəqəm 1792-yə çatıb. Azərbaycan yer kürəsinin çox kiçik bir parçasıdır. Yəni, buradan elektromobillərin bizim atmosferə, bizim ölkə ərazisindən atmosferə nə kimi faydası dəyəcək, bunu demək çox çətindir. Amma yəni, zərər verən qazlar, zəhərli qazlar atmayacaq atmosferə. Əsas məsələ budur. Və hətta indi biraz da mübahisəlidir. Elektromobillərin istehsalı nəticəsində çevrəyə nə qədər zərər dəyir. Deyək ki, dizel mühərrikli və yaxud da hibrid mühərrikli nəqliyyat vasitələrinin hərəkəti zamanı nə qədər zərər dəyir. Bunların hamısını hesablayanda əlbəttə ən azından onun istehsalı vaxt zərər dəysə də hərəkəti zamanı zərər dəymir. Hazırda ölkəmizdə elektrikli avtomobillər üçün infrastruktur genişləndirilir. İlk vaxtlar enerji yükləmə məntəqələri az olsa da indi tələbat uyğun olaraq onların sayı artırılıb. Lakin sürücülər bilməlidir ki, aldıqları avtomobil Çin standartlarına uyğundursa, o zaman məntəqələrdə problem yaşaya bilərlər. Çünki paytaxtdakı enerji yükləmə aparatları Avropa standartlarına uyğun hazırlanıb. Mütəxəssislər bildirir ki, vətəndaşlar elektromobil alarkən zəmanət məsələsinə xüsusi diqqət etməlidirlər. Bilirsiniz ki, 3 il bundan əvvəl Nazirlər Kabineti yanında biznes mühiti və beynəlxalq reytinqlər üzrə komissiyanın xüsusi bir yol xəritəsi hazırlandı, bir plan proqram hazırlandı və bu proqram əsasında da növbəti addım olaraq ölkəmizə idxal olunan elektromobillər rüsumlardan azad edildi. Amma yaxşı olardı ki, Azərbaycanda elektromobillər üçün sığorta rüsumları da azaldılsın və bu simvolik bir rəqəmə çevrilsin. Düzdür, kasko burada simvolik rəqəmə çevrilə bilməz, amma yenə də kasko sığorta digər avtomobillərdən fərqli olaraq elektromobillər üçün daha ucuz olmalıdır. İcbari sığorta isə təxminən simvolik bir rəqəm olmalıdır. Bu ilin sonuna də isə ölkə üzrə 147 enerji doldurma məntəqəsinin quraşdırılması nəzərdə tutulub ki, bunun da 69-u paytaxtın, 58-i regionların, 20-si isə Qarabağ və Şərqi Zəngəzurun payına düşür. Ələkbər Salih, Emin Tağıyev, Teleser.